Media haqqında yeni qanun layihəsi ötən gün Prezident İlham Əliyev tərəfindən təsdiqləndi. Kütləvi informasiya vasitələri haqqında qanun 1999-cu ildə qəbul olunub və bugünə qədər sənədə kifayət qədər dəyişikliklər edilib. Son illər medianın əhatə dairəsi həddindən artıq genişlənib və indiyədək qüvvədə olan sənəd zamanın və texnologiyaların sürətindən xeyri geri qalırdı. İnternetin inkişafı, onlayn və audiovizual medianın ortaya çıxması yeni qanunun vacibliyini şərtləndirdi. İndiyə qədər nə TV haqqında qanun, nə də teleradio yayım haqqında qanun internetin media profillərinin tənzimləməsində var gücü ilə iştirak edə bilmirdi. Bir çox suallar açıq qalırdı, bir çox hüquqi münasibətlər tənzimlənmirdi. Amma indi media haqqında qanun bu çağırışlara, bu suallara kifayət qədər dolğun cavab verir. Məmurlar çox həvəssizdirlər jurnalistlərin suallarını cavablandırmağa, televiziya çıxışlarına gəlmirlər. Amma indi bu, deməli, qanun onları məcbur eləməlidir ki, cəmiyyəti məlumatlandırmaq onların əsas vəzifələrindən biridir. Əsas məqsədlərdən biri də yerli medianın inkişafına təkan verilməsi, rəqabət qabiliyyətinin artırılması, habelə jurnalistika peşəsinin nüfuzunun yüksəldilməsinə şərait yaradılmasıdır. Ekspertlər düşünür ki, bu qanun jurnalistlər üçün geniş imkanlar yaradır. Fərdi yaradıcılıqla məşğul olan jurnalistlərin hüquqi statusu, fəaliyyət dairəsi bu qanunla bəyənləşir. Tövrükdə qanun medianın inkişaf strategiyasına uyğun redaksiyaların iqtisadi müstəqilliklərinin genişlənməsinə, keyfiyyətli jurnalistika məhsullarının hazırlanmasına təkan verəcək. Bu mübahisələrə və müzakirələrə səbəb olan media reyestridə burada yalnız inzibati qaydada deyil, könüllük əsasında olub, fərdi yaradıcılıqla məşğul olan, yəni freelance jurnalistlərin fəaliyyətinə tam sərbəst, azad mühit yaradır və dövlətin mətbuata jurnalistlər üçün müəyyənləşdirdiyi güzəştlərdən istifadə üçün yalnız media reyestrindən keçmək tələb olunur. Bu da tamamilə qanunlu bir tələbdir. O da sirr deyir ki, xaricdən maliyyələşən bəzi qüvvələr öz çirkin məqsədlərinə çatmaq üçün məhz mediadan vasitə kimi istifadə edirlər. Yeni qanunla bu cür provokativ addımlar atan media subyektləri və nümayəndələrinin də qarşısı alınmış olacaq.